Sizlər axşamınız xeyir. Bugün bizim müzakirə elədiyimiz mövzu əksinə baxsan çox geniş bir mövzudur. Milli təhlükəsizlik dedikdə biz bir çox komponenti nəzərdə tutmalıyıq. Bunlardan ən vaciblərini və bu sahədə olan vəziyyəti sizin diqqətinizə çatdırmaq istəyirəm. Birinci növbədə milli təhlükəsizliyin əsas komponentlərindən biri ölkə vətəndaşlarının iqtisadi vəziyyətidir. O ölkələrdəki vətəndaşların həyat səviyyəsi aşağıdır, iqtisadi gəlirləri azdır. O ölkələrdə milli təhlükəsizlik təhlükə altındadır. Çünki belə ölkələrdə vətəndaşlar xarici ölkələrə qulluq etməyə meyilli olurlar, öz ölkələrini qorumağa meyilli olmurlar, ölkəni tərk edirlər. Ölkənin müdafiə qüdrətinin artmasında, cəmiyyətin möhkəmlənməsində aktiv şəkildə iştirak eləmirlər. Təkcənə son illər cəbhə bölgəsində böyük bir xəyanətkar dəstənin istər hərbi qüvvələr arasında, istərsə də cəmiyyətdə mövcud olması göstərir ki, ölkədə vətəndaşların iqtisadi vəziyyəti kifayət qədər milli təhlükəsizliyi təhdid edən bir haldadır. Zaqafqaziyada minimum əmək haqqına görə biz Ermənistandan da geridə qalırıq. Bugün Azərbaycan vətəndaşlarının gəlirləri demək olar ki, dünya göstəricilərində milli gəlirlərlə müqayisədə ən aşağı yerlərdən biridir. İkinci mühüm məsələ vətəndaşların sağlamlıq məsələsidir. Bugün Azərbaycan bazarlarında satılan məhsulların 90% yeni dəyişimlik məhsullardır. Bugün Azərbaycan bazarlarında satılan qida məhsullarının böyük əksəriyyəti insan orqanizminin təhlükəli olan zəhərli maddələrlə doludur. Faktiki olaraq Azərbaycan vətəndaşları çox cüzi bir əmək haqqı ilə, böyük bir əziyyətlə əldə etdiyi əmək haqqını aldığı məhsullar onların öz sağlamlığına qarşı böyük bir təhlükə yaradır və heç təsadüf deyil ki, son illər Azərbaycanda bəd xəstəlik şişlər, qan xəstəlikləri və digər təhlükəli xəstəliklər durmadan artmaqdadır. Üçüncü mühüm əlamət dövlət təhlükəsizliyinin əsas elementlərindən biri xalqın əxlaqının, adət ənənəsinin qorunmasıdır. Heç kəsə sirr deyil ki, Azərbaycanda insan alveri bütün digər dövlətlərlə müqayisədə çox böyük astronomik sürətlə inkişaf edir. Təkcə Dubayda 6000 qadın həbsxanada, demək ki, bu insan ticarəti ilə bağlı həbsxanadadır. Türkiyədən hər ay neçə-neçə qadının deportasiya edilməsini biz şahid oluruq. Malaziyada edam cəzasına Azərbaycan qadını orada əxlaqsız elədiyini görə edam cəzasına məruz qalıb. Görün, nə dərəcədə Azərbaycanda milli əxlaq deqradasiya uğrayıb. Bunun da əsas səbəblərinin biri ölkədə yaranmış sosial-iqtisadi vəziyyətdir. Dövlət milli təhlükəsizliyin ən əsas komponentlərindən biri iqtisadi təhlükəsizdir. İqtisadi təhlükəsiz nədir? Hər hansı bir dövlət xarici əlaqələri olmayan bir təqdirdə müstəqil yaşama imkanı həmin ölkənin iqtisadi təhlükəsinin elementidir. Əgər bugün biz göğərtini belə xaricdən gətiririksə, əgər bugün gündəlik tələbat mallarının hamısına görə Gürcüstandan, Rusiyadan, Pakistandan, İrandan, Türkiyədən asılıyıqsa, hansı iqtisadi təhlükəsizlikdən danışmaq olar? İqtisadi təhlükəsizliyin digər bir elementi vəsaitlərin axınına nəzarətdir. Təkcənə bu il beynəlxalq hesabatlara görə 20 milyard dollar kölgə iqtisadiyyatı yolu ilə ölkədən pul çıxarılıb. Bu da bizim dövlət büdcəsindən iki dəfə çoxdur. Offshore şotlarda qeyri-rəsmi məlumatlara görə 100 milyardlarla Azərbaycandan qeyri-qanuni yollarla çıxarılmış vəsait saxlanır ki, bu da Azərbaycanın çox ciddi iqtisadi təhlükəli bir vəziyyətdə olduğunu göstərir. Digər bir komponent ərazi və suverenlik məsələsidir. Azərbaycan ərazisinin 20% işğal altındadır. Və bugünə qədər biz bu ərazidə suverenliyimizi bərpa eləməmişik. Bu da göstərir ki, ərazi və suverenlik məsələsində də dövlət təhlükəsizliyimiz çox ciddi, bərbad bir vəziyyətdədir. Ən mühüm məsələlərdən biri, dövlət təhlükəsizliyin komponentlərindən biri, ictimai-siyasi münasibətlərin siyasi münasibətlərdə əks olmasıdır. Bugün Azərbaycan cəmiyyətində vətəndaşların müdafiə etdiyi ideya və qüvvələrinə Azərbaycanda təmsil olunma arasında çox böyük ziddiyyət var. Demək olar ki, xalqın böyük bir kəsimin rəğbət bəslədiyi qüvvələr Azərbaycan hakimiyyətində və yaxud da milli qanunvericilik və başqa bir sahələrdə iştirak eləmirlər. Azərbaycanda ən ciddi təhlükəli vəziyyətlərdən biri, burada da deyildiyi kimi iç sabitliyin qorunmasıdır. İç sabitliyi təhdid edən elementlərdən biri bir tərəfdə ifrat varlanmış adamların olması, digər tərəfdə ifrat kasıblaşmış, ədalətsiz olaraq kasıblaşan adamların olmasıdır. Bir nazir vətəndaşlardan oğurladığı pulla övladı dollar vannası qəbul eləyir. Azərbaycanda 17 min tələbə təhsil haqqını ödəmədiyinə görə institut yancı qoyur. Bir neçə nazirin qızı Dubayda milyonlarla başa gələn əyləncə keçirirlər və onu bu virtual aləmdə nümayiş elətdirirlər.
deyirlər Azərbaycanda isə dərman tapmayan gənc qızlar ölümə məhkum olunub. Bir tərəfdə xaricdə hansısa ölkələrin paytaxtında günortanı biri paytaxtda, axşamı bir paytaxtda yeməklə gün keçirən nadir övladlar olduğu bir yerdə Azərbaycanda ailəsində bir gündə çörək qazanmaq imkanı olan minlərlə insan var. Bütün bunlar hamısı göstərir ki, Azərbaycanda iqtisadi ədalətsizlik Azərbaycan dövlətini, Azərbaycan milli təhlükəsizliyini çox ciddi cəhətdə təhdid edir. Bu baxımdan mən elə hesab edirəm ki, bu istiqamətdə çox ciddi işlər görməlidir. Digər bir xüsusi məsələ cinayətkarlığın artmasıdır. Heç təsadüfü deyil ki, Azərbaycanda ilbəil intihar halları, cinayətkarlıqları artmağa başlayıb. Bu cinayətkarlığın artması müqabilində digər təhlükəli bir tendensiya var. Harda ki cinayət var, orada cəza yoxdur. Harda ki cəza var, orada cinayət yoxdur. Yəni vətəndaşlar müxtəlif bəhanələrlə, heç bir günah olmayan insanlar həbs olunur. Əksinə, çox böyük, burada da adı çəkildi, məsələn, milyardlarla dövlətə ziyan vuran adamlar isə və yaxud da hakimiyyət orqanlarında cinayətkar dəstələr, mütəşəkkil cinayətkar dəstələr düzəldib, vətəndaşların qanunla müdafiə olunan maraqlarına zərbə vuran insanlar isə demək olar ki, ya yüngül cəzalar, ya da bir çox hallarda cəza almırlar. Burada da elə hörmətli deputatlar bu məsələni qaldırdılar. Mən burada fikrimi saxlayıram, qalan hissəsini deyəcəm. Buyurun. Hörmətli seçicilər, Azərbaycan Milli Ordusuna bizim münasibətimiz bir ayda ailəmdən bir ayın içində iki şəhət verməyimiz və bugün də Azərbaycan Milli Ordusunda onlarla gəncin zabit və əskər kimi xidmət göstərməsidir və bizim əgər bu orduya ehtimadımız olmasa nə bu şəhətləri verərdik, nə də bugün bu qədər gənc qohum qardaşımız bu ölkədə orada xidmət eləyədi. Mən bir faktı demək istəyirəm. 2013-cü ildə Bakıda birisi əskər ölümləri ilə bağlı aksiyalar keçirilib. Həmin aksiyalar tamamilə əsassız olub. Çünki mən o vaxt yoxlamışam ki, Milli Orduda sanitar iki dünya ordularından aşağı səviyyədədir. Və orada 8 nəfər gənc tutulub. Eyni maddə ilə hər biri 8 il, 7 il həbs cəzasına məruz qalıb. Çox maraqlıdır ki, bunlardan 7-si 2 ildən sonra 7-si buraxılıb azadlığa. Ancaq biri ilkin Bakir oğlu Rüstəmzadə 21 yaşında həbs olunub, bugün 26 yaş var, yenə həbsxanadadır. Və bu əf fərmanı nə üçün bu gəncə tətbiq olunub, mənə çox maraqlandı. Və burada millət vəkilləri var və özümü həm də fəaliyyət göstərən prezidentə tutub deyirəm ki, bu gəncin azad olunması ilə bağlı lazım olan tədbirlər görsün. Bir Azərbaycan gəncinin türmədə gəncliyini keçirməsi nə millətdən, nə xalqa xeyir verməz və bu çox qeyri-humanist bir addım olar. Xahiş edirəm, bu məsələ deputatlar da xüsusi diqqətdə saxlasınlar. Sağ olun. Siz də